Uşaqlar, bizə uğurlar. Hər kəsə uğurlar, xeyirli olsun inşallah. İnşallah. Qala inşallah. Xəzər TV-də görüşürüz. Siz də uşaqlar təbrik eləmək istəyirsiniz. Həyəcanlı qoyaq qırağa, bu dəqiqə bu qədər məsuliyyətli işlər var, yəni bu tədbirin təşkil olunması bizim orada ifadə olması. Həm də belə bir özəlliyi var ki, bu mənasında bu il ancaq bir musiqiçi ifadə edəcək, yəni onu biz ifa edəcəyik. Biraz onun da məsuliyyəti var, bütün ömrələr yaxşı olmalıdır, yaxşı hazırlanmalıdır, yaxşı enerji ortaya qoymalıdır. Biz ümid edirik ki, inşallah el olacaq, amma biraz yəni yenə də məsuliyyət hissi var. Azərbaycan Respublikasının dövlət himni. İbrahim Babaev.
hər şey var. İnsanların uğurudur. Əgər bugün Vəfadar mənim yanımda olmasa, o uğur olmaz. Pərviz yanımda olmasa, uğur olmaz. Və Rəşadət bugün yalnızca studiyada olmasa, uğur olmaz. Orxan çəkməsə, bu uğurumuz olmaz. Bizi dəstəkləyən bütün insanlar çox sağ ol deyirəm. Nə yaxşı ki varsınız, sizinlə işləmək zövqdür. Mənim həyatda ən nə güzəl gələ sizə arzulayıram, tam səmimi. Videoydu. Abardan da yollar, sağa bir de sağa. Ay yok, ben Bakı'ya gelirim. Çekiye hatırlıyorum, ben de Bakı'nın yolunu diyorum. Haa, bura Bakı'dır. Bura Bakı'dır, Bakı'dır rakı bura. Senin haberin yoktur, ben Bakı'ya gelirim. Bu bizim grupumuzdu, yani triomuzdu. O görmüşəm də bu televizorda şeyin üstündə çalır, adı nədir? Başda o yaşıq var, pasolka var ya, pasolka. Aha, düpə düz öyrəşir. Pasolka üstündə tapadır o böyle ya.